Salam, hər vaxtınız xeyir. Bugünkü dərsimiz funksiyanın verilmə üsullarıdır. 1-ci tapşırıqda deyir ki, funksiyanı funksiya aşağıdakı düsturlarla verilmişdir. Aslı olmayan və aslı dəyişəni göstərin. Deməli, burada t aslı olmayan dəyişən, s t aslı dəyişəndir. a aslı olmayan dəyişən, s a isə aslı dəyişəndir. Burada r aslı olmayan, s r isə aslı dəyişəndir. v aslı olmayan, m v isə aslı dəyişəndir. 2-ci tapşırıqda deyir ki, kvadratın tərəfinin uzunluğu a santimetr perimetri p santimetrlik p-nin a-dan asılılığını düstur şəklində yazın. Deməli biz bilirik ki kvadratın perimetri p bərabərdir 4a şəklində olur. Burada a-nın dey bir neçə dənə qiymətində funksiyanın qiymətini saxlayın. Yəni a bərabərdir məsəl üçün mən 4 qiyməti vermişəm də p bərabər 4 vuruzun 4 bərabər 16 olur. A-ya 2.5 verəndə p bərabər 4 vuruzun 2.5 o da bərabərdir 10 olur. Yəni a-nın qiymətindən asılı olaraq p-nin qiyməti dəyişir. 3-cü tapşırıqda tərəfləri 12 və a santimetr olan düzbucaqlının perimetrini tapın. Perimetr düsturu P = 2 * (a + b) kimidirsə, burada bir qiymət də verib bizə. Yəni b-ni verib 12, a-nı da verməyib. Deməli 12 + a * 2 şəklində olur perimetri düsturu. Burada deyir a = 8 olduqda ifadənin qiymətini taplayın. A = 8 olduqda a-nın yerinə 8 yazıb ifadənin qiymətini tapıram. a = 3.6 olduqda 12 + 3.6-nı toplayıb 2-yə vururam. Bu sual tam ondu ki, a = 15 olduqda a-nın yerinə 15 yazaraq ifadənin qiymətini hesablayıram. 3-cü tapşırıqda deyildi, 4-cü tapşırıqda. n natural ədədin 11-ə bölündüqda natamam qismətdə k, qalıqda 5 alınır. Deməli, n-i 11-ə bölündüqda natamam qismətdə k, qalıqda 5 alınır. Biz bilirik ki, qalıqlı bölmədə böləni tapmaq üçün böləni qismətə vurub üzərinə qalığı girmək lazımdır. Yəni bununla da tapşırığımız həll olmuş olur. 5-ci tapşırıqdır. Ən bir ambarda 8 ton taxıl var idi. Hər gün ambara 12 ton taxıl daşınırdı. Ambardakı taxılın M miqdarını T zamandan asılılığını düsturla ifadə edin. Sərbəst dəyişən 2, 4, 5 olduqda M-in qiymətini taplayın. Deməli 8 ton bizim əvvəlcədən var idi. Deməli 12 vurulsun t onu göstərici bir gündə, yəni t-nin yerinə 1 bir qoyanda 1 * 12-yə vururam, 12 ton taxıl gətirilir. 2 vururam, gündə t-ni yerinə 2 yazıram, 12-ni 2-yə vururam. 3 gündə isə deməli 3-ü 12-yə vurub üstünə 8-i gəlirəm, bu olur anbardakı taxıl miqdarını saxlamaq üçün bizim funksiyamız. İndi deyir t bərabərdir 2 olduqda ifadənin qiymətini hesablayın. Burada deməli İfadədə t-nin yerinə 2 yazıram. 8 + 12 * 2 = 32. 8 + 2-ni dəfə 4-ü yazıram. 12 * 4 = 48. 8 + 48 = 56. 3-cü dəfədə t-nin yerinə 5 yazanda, yəni 5 gündən sonra nə qədər taxıl olduğunu tapmaq üçün 12-ni 5-ə vururam. 60 ton bizim gətirdiyimiz. Taxıldı əvvəlcədən də 8 ton var idi. Deməli anbardaqı oldu 68 ton taxıl. 6-cı tapşırıqda deyir funksiyanın arqumentin 8 <coughs> -5.5, 12 və 10-a bərabər olan qiymətləri üçün funksiyanın uyğun qiymətlərini tapın. Arqument deyəndə, yəni x-dən gediş söhbət. X-in qiymətləri verilib. X-in qiymətlərini aparıb dəyişəndə yerinə də funksiyada yerinə qoyaraq y-nin qiymətini tapıram. Deməli, -3x-dirsə, -3ü birinci qiymətimiz 8-dir. 8-ə vurub üstünə 1 gəlirəm, -23. İkinci qiymət -5.5-dir. -3ü -5.5-ə vuran da müsbət 16.5 üstünə də 1 gələndə 17.5 3-cü arqumentin də qiyməti 12-dir. -12-ni 3-ə 12-yə vurub üstünə 1 gətirərlə -35. Axırıncı qiymət -10-dur. -3-ü -10-a vurub üstünə cələ, 1 gətirərləm eləyir 31. İndi eyni çalışmanın B bəndində deyir ki, arqumentin hansı qiymətlərində funksiya -20, 37, -42 və 7.6 alır. Yəni burada biz x-i tapmalıyıq. Arqumentin hansı qiymətlərində deyirsə x-i tapılmalıdır. Deməli arqumentin hansı qiymətlərində Funksiya mənfi 20 alır dediyinə görə, deməli y bərabərdir -20 olur. Funksiyada y-nin yerinə -20 qoysam. Mənfi -20 bərabərdir -3x + 1. Burdan 3x = 21, x = 7. İkincisində y = 37 qiymət alırsa, yəni y-nin yerinə 37 yazaram. 37 bərabərdir -3x + 1. Mənfi -3x bu tərəfə keçir o mənfi, x = -37 + 1. Burada -3x - 36x də bərabərdir -10. 3-cü qiymət -42-dir. Yenə -43-ü 42 yazıram burada funksiyanın yerinə məhsulu qoyuram. Bu tərəfə 42-nin -42-nin işarəsini dəyişib keçirirəm sağa. Burada olur 43, 43 bölünsün 13, 14 tam 3də 1. Və axırıncı qiymət y=7.6 olduqda deyir. 7.6 = -3x+1. -3x bu tərəfə keçir müsbət, -7.6 bu tərəfə keçir olur mənfi data olsun -7.6 keçir sağa olur mənfi. mənfi -7.6 ilə 1-i toplayanda -6.6 eləyir. Burdan x də bərabərdir -2.2 tapmış oluruq. Bu oldu çalışma 6. İndi çalışma 7-də DC cədvəli doldurun. Cədvəli doldurmaq üçün əvvəlcə <coughs> Deməli burada x-lərin qiymətləri verilib, aşağıdakı cəricədə y-ləri tapmalıyıq. Əvvəlcə bunları tapaq, sonra y-lər verilən cəricədən x-i taparıq. Deməli burada x-ə verilib 2. x-in yerinə 2 qoyub y-in qiymətini tapıram, -5 bura yazdım, -5 x-ə verib mənfi -3, -3-ün qiymətini yerinə qoyub y-ə tapıram 10. Burda yazdım 10. Sonra -6 verib x-in yerinə -6-nı qoyub ifadənin qiymətini hesabladım 19 və axırincidə də 4, 4-ü qoyanda bura 1 - 12 = -11 oldu. İndi ikinci sırada y-lər verilib. y-in yerinə yazmalıyam burdakı qiyməti. 7 beraberdir. Demek ki funksiyanın özüne 1 çıxılsın 3x. Burada 3x bu tarafa geçirsin. Müsbət 3x beraberdir. 1 çıxılsın 7. O da beraberdir. Mənfi 6. X de beraberdir. Menfi 2. Demek ki burada yazmalıyam. Menfi 2. Sonra <coughs> y'nin yerine mənfi 14 yazıram. Menfü 14 beraberdir. 1 çıxılsın 3x. 3 x beraberdir 14 üstte gel 1 beraberdir 15 x de beraberdir 5 demeli mevfondur da olan da x olur 5. 3-cü qiymətimiz 1-dir. 1 bir bərabərdir 1 - 3x. Deməli burdan 3x = 0, x də bərabərdir 0 alıram. Deməli bura da yazmalıyam 0. İndi 22 qoymalıyam y-nin yerinə. 22 = 1 - 3x. 3x = 1 - 22. x də bərabərdir 3x = -21, x də bərabərdir mənfi, -7. Bura da deməli cavabımı yazmalıyam mənfi, -7 bu oldu çalışma 7də cədvəlin tamamlanması. İndi çalışma 8-də də yenə cədvəli tamamlayandır. Cədvəli tamamlamaq üçün burada hamsı argumentin, yəni x-lərin qiyməti verib funksiyada yerinə yazaraq y-lərin qiymətini tapmaq lazımdır. 1-ci x bərabərdir -2-ni yazıram. Deməli y bərabərdir mənfi -2 vurulsun -2 çıxılsın 2. Bu təbərlə -2 vurulsun -4, bu da eləyir 8. -ciz. Deməli, birinci qiymətimiz 8. -ciz. İndi -1.5-i yazıram. y = -1.5 vurulsun -1.5 -sın 2 = -1.5 -sın 3.5. Deməli, bunları bir-birinə vurmaq lazımdır. <coughs> mənfi mənfi vuranda eləyir müsbət.

O da bərabərdir -0.5 vurulsun <laughs> içi, menfi, menfi Deməli, -2.5. Mənfi mənfi vuranda yenə müsbət eləyir. Deməli 25-i 5-ə vuranda eləyir 125. Burada bir vergül, burada da bir vergül var. 2 dənə də vergül ayırıram 1.25. Deməli yazıram bura 1.25. Sonra y-i yazıram, x-in yerinə 0 qoyuram. 0 vurulsun 0 vurulsun 0 çıxılsın 2. 0 nəyə vursun 0 elədiyinə görə deməli 0 da 0 alır. İfadənin qiyməti. Sonram 0,5. 0,5 yazanda deməli 0,5 vurulsun 0,5 çıxılsın 2 = 0,5 vurulsun -1,5. O da bərabərdir mənfi müsbəti mənfiə vuranda mənfi eləyir. 5 dəfə 5-in 25, 2-də 5 çıxı da yadda 7. Deməli <coughs> Belə. Çünki burada B-dən sonra bir rəqəm, bir rəqəm, cavabda da verguldan sonra iki rəqəm olmalıdır. -0.75. İndeksin yerinə 1 yazıram. y = 1 * 1 - 2. O da bərabərdir 1 * -1, cavab eləy -1. Bir. Deməli 1 də də -1 alır. Qaldı burada 2 dənə qiymətimiz. Yenə burada hesablayaq. 1.5 * 1.5 - 2. Bu da bərabərdir 1.5 vurulsun <coughs> -0.5. Bərabərdir müsbətə mənfi vuranda mənfi. Deməli yenə 0.75 eləyir bu. 0.75 işarəsində mənfi. 2-ni yazırıqsa 2 vurulsun 2 çıxılsın 0, 2-dən 2 çıxanda 0 eləyir. 2-yə də vuranda 0 eləyir. Bu da oldu cədvəlin tamamlanması. Bu nömrə 8 idi. İndi çalışma 9-a baxaq biz deməli. Çalışma 9-da funksiya verilir. Aşağıdakı bərabərliklər hansı doğrudur deyir. Hansının doğru olduğunu bilmək üçün x-in yerinə burada j -3dirsə deməli x-in yerinə -3 qoyub baxın. Burada jx-dir, burada -3. Ona görə də nömrə 9-un birincisində j -3-ü taplıyıram bərabərdir. 2 vurulsun -3 kvadratı o da bərabərdir 2 + -3 kvadratı eləyir 9. Deməli, birincisi doğrudur. İkinciyə baxıram. J -3.1 o da bərabərdir 2 + -3.1-in kvadratı 2 + müsbət eləyir 9.61, bu da eləyir 11.60 iş. Burada 10 tam 161 yazıbsa, deməli bu doğru deyil. Üçüncüsündə J 1/3-ə hesablayıram. Bərabərdir 2 + 1/3-ün kvadratı deyilir 1/9. O da bərabərdir 2 tam 1/9. Deməli bu da doğrudur. Və axırincisi qaldı J -1 tam 1/3-ü hesablamalıyam. 2 üstə gəl, bunu düzgün olmayan kəsrə çevirsək -3/5-in kvadratı o da bərabərdir. 2 üstə 9 da 25. 2 üstə gəl, bunu tam hissəsinə ayırsam 2 tam 9 da 18 eləyir, burada da 7 qalır. 4 tam 9 da 7. 4 tam 9 da 7 olduğuna görə hə, deməli bu da doğrudur. Bir dənəsi səhv oldu burada. 10-cu tapşırıqda dəyər funksiya verilir. f(0), f(2) məhəm çıxını tapmaq lazımdır. nömrə 10. F0 bərabərdir. Mənfi 3 vurulsun 0-ın kvadratı üstə gəl 2 vurulsun 0 bərabərdir 0. Sonra F mənfi 2-ni tapmalıyıq. Yəni x-in yerinə 2 yazıram. 3 vurulsun mənfi 3. Mənfi 3 vurulsun mənfi 2-nin kvadratı eləyir 4. Sonra burada da mənfi 2-yi müsbət 2-yə vuranda mənfi 4 bərabərdir. Mənfi 12 çıxılsın 4, o da bərabərdir. Mənfi 16. Sonra üçüncü qiymət F1'dir. F1'i tapmaq üçün, deməli, x'in yerine 1 yazıram. Mənfi 3 vur 1, üstü gəl 2'ni də 1'e vuran da 2. Mənfi 3 üstü 2, bu da eləyir mənfi 1. Sonra 3'te 1'i tapmalıyam. F 3'te 1. Bərabərdir. -3 üç vurulsun 1/3-ün kvadratı eləyir 1/9 + 2 vurulsun 1/3 bərabərdir -1/3 + 3/2. Bu da eləyir böyükdən kiçiyi çıxıram, böyükün işarəsi 1/3. -1/2-ni də hesablamaq lazımdır. f -1/2 bərabərdir -3 vurulsun 1/2-nin kvadratı eləyir müsbət 1/4 + 2 vurulsun -1/2 bərabərdir Bunları vuran dəyəli mənfi 4 də 3. Deməli bunu da buna vuran da yenə mənfi 2-lə ixtisar gedir, qalır 1. Mənfi -1. Hər ikisi mənfi dəyəli mənfi 1 tam 4 də 3. Bu oldu çalışmanın 10-sunun 1-incisi. İndi onun ikincisində deyir ki, hansı doğrudur? Hansı doğrudur deyirsə, yenə də deməli burdakı x-lərin yerinə funksiyanın qiymətlər x-lərin yəqin arqumentin qiymətlərini qoyub hansında funksiyanın doğru olduğu alınsa deməli doğrudur, hansında alınmasa deməli doğru deyil. İkincisində f-1-ə baxmalıyıq. f-1 = funksiyanı yerinə yazıram. -3 vurulsun -1-in kvadratı 1 + gəldiyindəki 2, nəy, -1-ə vurduqda -2 eləyir. Deməli birbaşa çıxılsın 2 yazıram. Bu da eləyir -5. Deməli birincisi doğrudur. İkinciyə keçirəm. f 3/2 = -3 * (3/2)^2 + 9/4 + 2 * 3/2 = burada ixtisar gedir qalır -3/4 + 3/4. Əc sıharlı ədədlərdir, yəni əc sıharlı ədədlərdir. Bunların da cəmi 0-a bərabərdir, deməli bu da doğrudur. Sonra 6'da 1 hesablamaq lazımdır. F 6'da 1. Bərabərdir. Mənfi 3 vurulsun. 6'nın kvadratı eləyir. 36'da 1. Üstü gəl 2 vurulsun. Yenə 6'da 1. Bərabərdir. Bunlar ixtisac edir. Qalır. Mənfi 12'da 1. Üstü gəl. Bunu da 6'da 2 kimi yazsam. Bunu da 2'ye vursam olur. 12'da 4. O da bərabərdir. 12'da 4. 3 eləyir, 12 də 3-lü ixtisara gedir, qalır 4 də 1. Cavabı burada 1/3-lə verib, deməli bu səhvdir. İndi f-2-ni saxlayıram. f-2 = -3 vurulsun, -2-nin kvadratı eləyir 4. Deməli üstə gəl 2-ni də -2-yə vuranda yenə mənfi -4. Bərabərdir mənfi -12 üstəgəl -4 bərabərdir mənfi -16. -16-dır, bu da doğrudur. F4-ümüz qaldı bir də. F4 bərabərdir -3 vurulsun 4-ün kvadratı 16 + 2-ni 4-ə vuranda 8. -48 + 2-ni 4-ə vuranda 8 dedim, 4 yazdım. Mənfi -48 + 8 bərabərdir -40. Burada da 42 yazıb, deməli bu da səhvdir. Deməli hansının doğru, hansının yalan, yanlış olduğunu gördük. İndi keçdim çalışma 11-ə. Çalışma 11-də deyilir ki, funksiya verilir, verilmiş funksiyada arqumentin hansı qiymətinin qiymətlərində funksiya bulara bərabərdir. Deməli, funksiyamız 0-a bərabər olmalıdır birinci də. 0 = modulda x çıxılsın 3 bölünsün 4. Kəsrin qiyməti o vaxt 0 olacağı üçün surət 0 olsun. Yəni burada modul x çıxılsın 3 bərabər olmalıdır 0-a. Modul x bərabər olmalıdır 3-ə. x də bərabər olmalıdır plus minus 3-ə. Yəni -3 də ola bilər, müsbət 3 də ola bilər. İkinci də deyir 2-yə bərabər olsun. 2 bərabərdir modulda x - 3 bölünsün 4. Burada deməli tənasüb kimi işləsəm 2-ni 4-ə vursam 8 bərabərdir modul x - 3. Deməli modul x bərabərdir 8-in üstü 3 gələndə 11 elisə x bərabərdir plus minus 11. 3-cü də 4.5-ə bərabər olsun. Deməli 4.5 bərabərdir modulda x - 3 / 4. 4-ü 4.5-ə vur, yenə tənasüb kimi yazsam, 4.5-in 22-ci yadda, 16-cıdə yadda 18. 18 = modulda x - 3, modul x = 18-in kökünü üçdə alanda 21 eləyirsə, deməli x də bərabərdir +- 21. Bu 11-ci tapşırıq idi. Bir dənə burada qaldı 12-ci tapşırığımız. 12-ci tapşırıqda da deyir ki, funksiya arqumentin hansı qiymətlərində yenə Eyni tapşırıqda sadəcəloruq funksiyaya dəyişikdir. Deməli, burada bizə deyir ki, bunların üçünü də bir dən yazım, bu da yerə ra rahat olsun. Nömrə 12. Deməli, 1 = 10 bölünsü modulda x - 1. Bir dəfə 2 = 10 bölünsün moduldə x - 1 tənliyini bir dəfədə 5 bərabərdir 10 bölünsün moduldə x - 1 tənliklərini həll etmək lazımdır. Bu tənlikləri deməli həll etməklə biz arqumentin hansı qiymətlərində funksiyanın həmin qiyməti aldığını tapmış oluruq. Deməli <coughs> yenə onu elə də də bölməliyəm ki, 1 eləsindən. Deməli, bu modulun məxrəci, daha doğrus, kəsrin məxrəci 10-a bərabər olmalıdır. Modul 2 - 1 = 10. Burada modul x = 11, x də bərabərdir 11 və -11. Deməli, bunu belə də yazmaq olar, belə də yazmaq olar. O x = plus minus 11-ə. İkincidə də Onu neçəyə bölsəm 2 alınar, əlbəttə ki 5ə. Deməli ya da ki belə də demək olar ki böl bölünən, bölən, qismətli, böləni tapmaq üçün bölünəni qismətə bölmək lazımdır. Bu da yolla işləyir. Bərabərdir 10 bölünsün 2, o da bərabərdir 5. Modul x bərabərdir 6-ya, x də bərabərdir plus minus 6-ya. 3-cü dəfə deməli, deməli burada mütləq məxrəc 2 olmaq üçün 12-yə böləndə 5 alınsın. Deməli modul x - 1 bərabər olmalı idi ki, yə burda modul x = 3-ə x də bərabərdir plus minus 3-ə yəni mənfi 3 də ola bilər müsbət 3 də ola bilər deməli funksiyanın verilmə usulları haqqında hələlik bu qədər sağ olun gəlin dəstə görüşərik inşallah